Adətən dünyanın müxtəlif yerlərinə gedib çıxmaq üçün məhz dənizçidirlər. Bilirsiniz ki, bir soydaşımız Afrikada, Nigeriyada dəniz qulduruları tərəfindən qətlə yetirilmişdi. Türkiyə şirkətlərindən birində işləyən soydaşımız, onun nəşi artıq ölkəyə gətirilir. Həmyerlimizin cənazəsini gətirən Türk Hava Yollarına məxsus təyyarə Heydər Əliyev Beynəlxalq Hava Limanına eniş edib. Yanvarın 23-də Türkiyə şirkətinə məxsus olan gəmiyə dəniz quldurları tərəfindən edilən hücum nəticəsində öldürülən Azərbaycan vətəndaşı Fərman İsmayılovun cənazəsi Azərbaycana gətirilib. Havalimanında mərhumun yaxınları, Xarici İşlər Nazirliyinin və Baş Prokurorluğun əməkdaşları olublar. Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva jurnalistlərin suallarını cavablandırıb. Bildiyiniz kimi Azərbaycan tərəfi Türkiyə tərəfi ilə əlaqələndirilmiş şəkildə vətəndaşımızın nəşinin vətənə gətirilməsi ilə əlaqədar bütün müvafiq tədbirləri görmüşdür. Vətəndaşımızın nəşi ilkin olaraq Baş Prokurorluğa təhvil veriləcəkdir. Baş vermiş hadisə ilə bağlı Xarici İşlər Nazirliyi Baş Prokurorluğa rəsmi şəkildə məlumat göndərmişdir və ilkin olaraq meyit üzərində məhkəmə tibbi eksperti tərəfindən baxış keçiriləcəkdir. Ondan sonra cənazə mərhumun nəşi ailəsinə təhvil veriləcəkdir. Xatırladaq ki, yanvarın 23-də Qvineya körfəzində dəniz quldurları Liberiya bayrağı altında üzən Türkiyə şirkətinə məxsus Mozart adlı gəmiyə hücum ediblər. Gəminin 19 heyət üzvündən 15-i girov götürülüb. Hücum nəticəsində Fərman İsmayılov adlı Azərbaycanlı mühəndis həlak olub. Rahim Əkrəmoğlu, İsa İsmayılov, Space Xəbər. Allah rəhmət eləsin, həyatdır, taleydir, ölüm hərəni bir yerdə yaxalayır. Əsas odur ki,